Killer hüceyrələr uşaq beyin xərçənginin nadir formasının şişlərini effektiv şəkildə məhv edə bilir. Bu məlumatı Amerikalı alimlər Bioactive Material jurnalına müsahibəsində deyiblər. Bildirilib ki, bədənin sağlamlığına nəzarət edən və viruslara, bakteriyalara, eləcə də digər patogenlərə hücum edən hüceyrələr uşaqlarda mərkəzi sinir sistemini əhatə edən nadir xərçənglə mübarizədə ümidverici görsənir. Killer və yaxud qatil hüceyrələr bədənin polisidir. Məqsədimiz bu hüceyrələrin həm kəmiyyətini, həm də keyfiyyətini artırmaq, onları daha güclü etməkdir. Tədqiqatın aparıcı müəllifi vurğulayıb. O, komandası ilə birlikdə bu hüceyrələrin bədxasəli rabdoid şiş kimi tanınan xüsusi xərçəng növünü məhv etmək qabiliyyətini təhlil edib. Mütəxəssislər qeyd edib ki, indiyə qədər beyin xərçənginindən əziyyət çəkənlər üçün standart terapiya yox idi. Odur ki, bu xəstəliyin ənənəvi üsullarla müqayisədə daha az yan təsirlə müalicə oluna biləcəyini öyrənmək üçün tədqiqatçılar təcrübə aparıblar. İmmunitet sistemi tərəfindən rədd edilmə riskinin qarşısını almaq üçün insan kök hüceyrələri yenidən proqramlaşdırılıb. Tədqiqat hələ ilkin mərhələdədir.